İmam İbn Əbu Asimin rahimehullahın sünənində rivayet edilir ki, səhabələr Peyğəmbər sallallahu əleyhi və səlləmə dedilər: "Ya Rasulullah, Allahdan qorxan rəhbərə itaət etmək barəsində soruşmuruq. Lakin günah işlər görən rəhbərə itaət etmək barədə soruşuruq. Nə deyirsən?" Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu: "Allahdan qorxun, əmirə qulaq asın və ona itaət edin."